Bugün sizə arılara şərbət necə verilir, niyə verilir və nə vaxt verilir haqqında danışacağıq. Arılara şərbət vermək üçün ilk öncə 1 litr suyu qaynadırıq. Daha sonra onun ilıq vəziyyətə gəlməsini gözləyirik və 1 litr qaynadılmış ilıq suya 1 kiloqram şəkər tozu əlavə edirik. Daha sonra isə bunu qarışdırıb və buna şərbət hazırlayırıq. Arılara şərbət vermək nə üçün vacibdir? Çünki hal-hazırda iyul ayının sonudur və təbiətdə nektar axımı önəmli dərəcədə azalmışdır və arının bundan sonraki qida ehtiyacını ödəmək üçün və qida ehtiyatı yaratması üçün ona şərbət vermək mütləqdir. Arılar balı özləri üçün istehsal edirlər, yəni istehsal etmirlər ki, onları biz o balı götürüb yeyək və biz də ki, bal süzümü zamanı onların ehtiyat balını aldığımız üçün onlara çox az bal qalır. Yaz dönəmində və payız dönəmində onlara çox az bal qaldığı üçün biz onlara şərbət verməliyik. Bəs bu şərbət bala qarışmırmı? Bala qarışmır. Çünki biz şərbəti elə vaxt veririk ki, məsəl üçün, indi mən şərbət verirəm, bal sağım müddəti, bal süzmə müddəti artıq başa çatmışdır. Bundan sonra bal süzümü olmayacaqdır. Bu şərbəti bal götürmək üçün yox, arıların özlərinin istifadə etməsi üçün hazırlayırıq. Və həmçinin yaz vaxtı da şərbət ona görə verilir ki, ana arı görsün ki, qida var və qida olduğu üçün də ana arı yumurta atacaq. Əgər biz erkən yazda təbiətdə nektar axımı çox az olan vaxtı şərbət verməsək arılara, bu zaman ana arının yumurta qoyması zəifləyəcək və güclü arı koloniyası olmayacaq və nəticədə sezon vaxtı biz güclü arı koloniyası olmadığı üçün önəmli miqdarda bal götürə bilməyəcəyik. Ona görə də yazda şərbət verilir, həmçinin payızda da nektar axımı artıq təbiətdə olmadığı üçün və ya çox az olduğu üçün, arının heç özünün tələbatını ödəyəcək qədər olmadığı üçün, nəinki gələcək müddətə saxlamaq, gündəlik öz tələbatını ödəyəcək qədər nektar gətirə bilmədiyi üçün biz payızda arılara şərbət verməliyik. Yəni ki, bütün arıçılar arılara şərbət verirlər. Arılara şərbət verilməsə, bizim arıdan götürə biləcəyimiz bal 15 kilo, 20 kilo, 10 kilo yox, maksimum 1 kilo, 2 kilo olar, hətta o da olur. Yəni arılara şərbətin verilməsi o demək deyil ki, onlardan əldə olunacaq balda şərbət bal. Biz birinci qatda olan arıya şərbət veririk. Arı ikinci qata çıxdığı zaman isə artıq arının ikinci qata çıxmağa yaxınlaşdığı dönəmdən etibarən bir şərbəti kəsirik. Buna görə də arı ikinci qatda artıq təbiətdən gətirdiyi nektarı doldurur ikinci mərtəbədəki şanlara və biz də bal süzümü zamanı yalnız adətən arıçılar, yəni demək olar ki, hər kəs ikinci mərtəbədəki arı şanlarını götürür və ikinci mərtəbədən bal süzür, birinci mərtəbəni isə arının özünə saxlayır. Arıya şərbət vermə prosesi özlüyündə çox sadədir. Yalnız bunu salafan torbalara qoyuruq. Daha sonra isə arı yeşiyini açıb, indi göstərəcəyimiz kimi üstünə yerləşirik. Salafan torbanın müsbət cəhəti odur ki, bu arını digər arıların basqınından qoruyur. Yəni biz açıq şəkildə bal şərbəti qaba töksəydik, bu digər arılar hücum edib, yəni basqın edə bilərlər arılara. Üstə gördüyünüz isə arının özünün toxuduğu undur. Yəni ki, pətəkdir, lakin artıq bir şərbət verdiyimiz üçün o sadəcə elə belə qoyulub. Yəni biz artıq bu yeşikdən bal götürməyəcəyik. Bir də gələn üstünü örtürük.